Salam abunəçilər. Sizlər bilan görüşdürganlığımdan xursandman. Bugün sizlərə telefona gərəkli olan qızıqalı məlumatları təqdim edirəm. Yani videonu axırına qədər görün, bəlkə sizə faydalı olar mümkün. Hörmətli dostlar, əgər telefonunuz yoqalmasın desəniz, siz bir seriya nömrədə alıb qoyun. Seriya nömrədə hazır göstərəm. Mənim bir joramın telefonu yoqaldı. O seriya nömrəni alıb qoyğan ekan. Telefondan bilib alıb qoyğan ekan. Şu seriya nömrəni milisiyaya alıb barıdı. Dəru milisiya tapıb verdi. Sizlər həm telefonlarınız yoqalmasın, yoqalışını aldını alış üçün, tapışdı asad buluş üçün yoqalgəndə inabı kodunu İnabı pəncərə 06 pəncərəni deyirsəniz, siz telefonunuzu ştirik kodu bilən seriya nömrəni çıxaradır. İşte seriya nömrədə screenshot edib rəsmini fotostudiyadan çıxarasmı, ya elektronik kopiyadan çıxarasmı alıb qoyunlar. Gərək boladır telefonunuz yoxalgən vaxtı işi kodunu, işi seriya nömrəni Milisiyaya alıb barsanız, içki işlər bölümünə alıb barsanız, sizi telefonunuza tapışda kömək boladı. Yəni, bu seriya nömrədə içki işlər bölümü özlərini məxsus radio telefonlarından terədi. Oğulların adamını telefonun içki sim karta qoyuşundan qatdi nəzər, şu telefonunuza barıb düşədi. Gərək olsa şu nömrə arqalı, sizi telefonunuzu, şu seriya nömrə arqalı, sizi telefonunuzu heç kim açıb bilmiydi, onu taşıydı. Əgər yox əlgəndə, heç kim siz telefonunuzu açıb bilmiydi, şu kodu arqalı kodlab taşıydı siz telefonunuzu, parolla. Köpçülükimiz Stroykədə, birdə işlimiz bizərə Urven gərək bu qaladı. Əgər Urven tapılmıyor qalqan takdirdə, telefonumuz yardan bərişi mümkün. Şunun üçün sizlər, inan proqramma o telefonlarınıza stomp gətik qoyunlar. Şu proqramma girdim, dımzor Urven. Acayip çox kişiliydi. Aynaqsa Android versiyasını etibar etdi. Telefonunuzu Android versiyası 6-dan yuqarı olsa, 6-7-dən yuqarı olsa, iş Urven çox ki anıq işliydi. Anıq, yəni xatasız işliydi. Əgər Android versiyası pəs telefonlarda yanlışı mümkün. Mən qarantiyə verə bilməli. Ləkin Android versiyası 6 olan telefonlarda anıq və çox kişiliydi Urven. Telefonlarınıza ustanıb gətinlər. Telefonlarınıza gə bu proqramanı tapış üçün mənim Telegram kanalımda bula. Telegram kanalım şu videonu nəsində adresi çıxaralı şördə. Şu adresdən Telegrama yazıb girsəniz də tapaslar. Ya bulmasa videonun pəsində opisaniyədə Telegram kanal silkəsi olarsa silk alqalı girişləriniz mümkün. Bu da zor proqramma ilə. Tam proqramma. Bunu bir də nastroykəsinə girib özünüzü, işinizi tallıqla edib özünüz düzüb, maslab, düzətişiniz mümkün. Telefonunuz üçün yenə bir proqramma var. Əgər telefonunuzu ölçürüb zəriyyətdə verdə qoyub geçsəniz, telefonunuza inan proqramma standiyyət qoyun. Bu proqramma telefonunuza kim çıxalasa, kim nəsə avtomatik dərzdə video alıb qaladı, ya resim alıb qaladı. Kim gəlib durub telefonunuzu şu proqramma açıb görüşünüz mümkün. Mən telefonunda inan parolla qoyubman, parolum. Şu proqramı şöyle ki, nastroykəsində sazlıysanız, şu proqramı işlətə verəsiniz. İna bir yerdə açıb qarasanız, Azı məndə yox, heç kim telefonumu çıxaramağı tekşirməkən kim tekşirgin açıq qaraqan olsa telefonumu şöyədə rəsimi, videosu çıxaraq, niyyələrə gir gəlləkəm, şöyədə fayda buluşu mümkün. Bu proqramlarım Telegram kanalımızdan tapasız. Telegram kanalımız adresi şöyədə çıxadı. Əzəz şübələn videonu yəkürləyimiz, indi videolarda görüşkəncə.